Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinizə minnətdaram bizi izlediğiniz için. Koronavirusa yoluxan müğənni Seyyad Əlizadənin vəziyyəti yeniden ağırlaşıb. Bu barədə Oxazı müğənninin qohumu Razim Qarayev məlumat verib. O bildirib ki, həkimlər sənətçinin vəziyyətini stabil ağır kimi qiymətləndirirlər. Seyyad Əlizadənin vəziyyətinin yaxşılaşması üçün həkimlər əllərindən gələn edirlər. Ciddi nəzarət altında komada süni tənəffüs aparatında saxlanılır. Dünəndən bugünə heç bir irəliləyiş yoxdur.